Dövlət Sosial Müdafiə Fondunda Sosial Tərəfdaş layihəsinin təqdimatı keçirilib. Fondun sədri Himalay Məmişov bir çox vacib məqamlara toxunub. Lokal xarakterli antiterror tədbirlərində şəhid olan hərbiçilərin və Daxili İşlər Nazirliyi əməkdaşlarının ailə üzvlərinə təqaüd və sosial ödənişlərin verilməsinə başlanılıb. Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov bildirib ki, fondun əməkdaşları həmin şəxslərə ödənişlərin verilməsi üçün sənədləri toplayır və operativ şəkildə təyin olunur. Həm hərbi qulluqçularımızın ailəsinə, həm Daxili İşlər orqanlarının əməkdaşlarının, yəni şəhid olmuş Daxili İşlər orqanlarının əməkdaşlarının ailə üzvlərinə təqaüd ödənişləri tam şəkildə artıq həyata keçirilib. Dövlət icbari şəxsi sığorta ödənişləri şəhid hərbi qulluqçularının demək olar ki 70-80%-nə təyin olunub. Bunun üçün bir sıra ailələrdə müvafiq sənəd hazırlanması prosedurları, yəni vərəsəli işlərin müəyyən edilməsi vaxt alır, bildiyiniz kimi qanunvericiliklə. Ona görə müəyyən müddət alır. Himalay Məmişov deyib ki, alış-veriş edən pensiyaçılar layihəyə qoşulan tərəfdaş şirkətlərə aid market, aptek, klinika, sığorta, turizm və banklarda pensiya və digər ödəniş aldıqları bank kartları ilə nəqdsiz alış-veriş etdikdə onlara güzəş və indirimlər tətbiq olunacaq. İlin sonuna qədər indirim mexanizmi tətbiq olunan tərəfdaşların sayı 1000-dən artıq olacaq. İndirimlərin edilməsi mexanizmi də çox sadədir. Vətəndaşlar alış-veriş müəssisəsində alış-veriş etdikdən sonra demək kassada öz kartlarını, ödəniş kartlarını təqdim etməklə endirimdən yararlanırlar. Yaxın müddət ərzində gözləntimiz odur ki, NFC ödənişlərində də endirimlər tətbiq olunacaqdır layihə çərçivəsində. Ödəniş alan şəxslərin sayı hazırda 2,3 milyon insandır. Lakin unikal şəxs sayı isə 1 milyon 700 min nəfərdir. Qeyd edək ki, layihə 2 ay müddətində pilot rejimdə tətbiq olunub və bugündən vətəndaşlar rəsmi şəkildə indirimlərdən yararlana bilərlər. Günəş Rızayeva, Nadir Cəlilov, Space Xəbər.